Salam əziz dostlar. Xoş gördük sizi. Bugündən mən çalışaram artıq bundan sonra öz yayımlarımı məhz bu səhifədən artıq etməyə başlayayım. Bilirəm, ilkin vəziyyətdə bu baxış sayı falan az ola bilər. Çünki insanlar mənim bu səhifədən yayım etdiyimi gözləmirlər. Amma inanıram ki, bu müvəqqətidir. Çünki müəyyən dövrdən sonra artıq insanlar görərlər ki, bütün yayımlar bu səhifədən olur və ona görə də artıq bu səhifədən başlayacaqlar yayımları izləməyə. Və bunun da bir çox səbəbi var. O səbəblərdən biri də ondan ibarətdir ki, artıq mənim Facebook səhifəm dostluq sayı artıq mən qəbul edə bilmirəm. Yəni bu səhifə getdikcə populyarlıq qazandıqca söhbət mənim profilimdən gedir, Facebook profilimdən gedir. Yəni profilim getdikcə populyarlıq qazandıqca artıq insanlar mənə dostluq göndərə bilmirlər. Çünki hər limitə çatır. Məndə artıq 500, 5000 limitə az qalıb. Və ona görə mən qərara gəldim ki, bundan sonra mən yayımlarımı məhz artıq səhifəmdən edim. Bir daha qeyd edirəm ki, ilkin mərhələdə baxış sayı az olsa da, mən inanıram ki, müəyyən dövrdən sonra insanlar artıq bu videoların mənbəyini tapacaqlar, yəni bu səhifənin olduğunu tapacaqlar və başlayacaqlar artıq səhifələri buradan izləməyə, əgər o insanlara maraqlıdırsa. Bugünkü videonun mövzusu xalq siyasi mübarizəyə niyə qoşulmur məsələsidir və burada istəyərdim müəyyən digər məsələlərə toxunum. Birinci, biz başa düşürük ki, xalq deyəndə biz nəyi nəzərdə tuturuq? Yəni, kimləri nəzərdə tuturuq? Xalq özü müəyyən qədər abstrakt bir yanaşmadır. Yəni, söhbət bir yerdə yaşayan milyonlarla insandan gedir. Və biz xalq deyəndə bu insanların hamısını birdən nəzərdə tuturuq. Amma siyasi analiz bizdən tələb edir ki, biz başlayaq, məcbur qalaq gedib daha dərindən izah etməyə çalışaq ki, yaxşı, bu xalq deyəndə biz nəyi nəzərdə tuturuq, kimləri nəzərdə tuturuq. Əlbəttə, xalq toplumdur. Söhbət bir toplumun siyasi proseslərə qatılmamasından gedir. Və təəssüflər olsun ki, böyük əksəriyyəti bunun günahını xalqda görür. Mən buna sözün əsl mənasında təəssüflənirəm ki, siyasətə qarışmayan xalqı günahlandırırlar əksəriyyəti. Mən bugün, mən demək olar ki, eşitməmişəm. Hər hansı bir müxalifətçi olsun və ya bir siyasətçi olsun, çıxsın desin ki, xalqda günah yoxdur və ya günah bizdədir. Belə bir şey hələ deyilməyib. Əksəriyyəti xalqı günahlandırır. Və mən istəyərdim bu məsələyə biraz fərqli rakusdan baxın, biraz fərqli bucaqdan baxın bu məsələyə. Statistikada belə bir qanun var, statistika elmində. Yəni, statistika sosial elmlərin içində ən çətin elmlərdən biridir, statistika elmi. Bu elmdə belə bir qanun var. Ona demək, qanun bundan ibarətdir ki, sən əgər hər hansı bir deyək ki, fenomeni izah etməyə çalışırsansa, məsəl üçün belə bir misal göstərək. Biz iddia edirik ki, 11-ci sinifdə oxuyan insanların yaşı 17 yaşdır. Yəni biz belə bir nəzəriyyə iddia edirik, belə bir hipotek iddia edirik, hipotesis. Belə bir hipotesis biz iddia edirik ki, belə bir nə bilim fikir iddia edirik ki, 11-ci sinifdə oxuyan insanların yaşı 17 yaşdır. Və biz başlayırıq bunu araşdırmağa. Və biz araşdıranda bu elmə görə deyir, əgər sənin tapdığın bu 17 yaş, bu 95% insanlar bu 17 yaş çərçivəsində olmalıdır. Yəni sən iddia edirsən ki, mən iddia edirəm ki, o 11-ci sinifdə oxuyan insanların, 11-ci sinifdə oxuyan insanların yaşı 17 yaşdır və 95% sənin tapdığın bu insanlar bu çərçivəyə sığmalıdır.
17 yaş çərçivəsində olmalıdır. 17 yaş və deyək ki, hardasa bir 40% sağa, 40% sola ki, bütün rəqəmlər onun üzərində olmalıdır. Və deyir, əgər 2% və ya daha doğrusu 5% sənin bu tapıntılarına uyğun gəlmirsə, məsələn, sən 17 yaş deyirsən, 17 yaş olmalıdır 11-ci sinifdə oxuyan, amma sən 10 nəfər tapırsan, 10 nəfər 17 yaşda deyil, 10 nəfər məsəl üçün 15 yaşdadır və 5 nəfər də deyək, 20 yaşdadır. Mümkündür də bunlar. Bunlar istisnadırlar. Statistikada, statistika sənə deyir ki, sən öz başını bunlarla xarab etmə. Yəni, bunlarla deyir, sən bunları ciddiyə alma. Bunlar deyir, səhvdirlər. Sən deyir, tapmısan bu əsas məsələni, əsas anlayışı sən deyir, tapmısan, əsas trendi sən tapmısan, amma orada ola bilər, 5-6 nəfər ola bilər ki, həmin o 5-6 nəfər sənin tapdığın bu çərçivəyə sığmır. Bunlar deyir, istisnadırlar, sən deyir, onlarla vaxtıva alma. Bugün xalqın 95%-i siyasi müxalifət istisna kimi götürür. Siyasətçilər xalqın 95%-ni istisna kimi götürür. Statistika deyir ki, əgər bir şeydə 95% hər hansı bir çərçivəyə sığırsa, bunu analiz tələb edir. Sən artıq əziyyət çəkməlisən, analiz eləməlisən. Gəlin bunu sizə başqa bir misalla deyim. Təsəvvür edin, 1000 nəfər orduda 1000 nəfərdən bir nəfəri döyüş qabiliyyətini yerinə yetirə bilmir. 1000 nəfərdən bir nəfəri əgər döyüş qabiliyyətini yerinə yetirə bilmirsə, günah həmin o bir nəfərdədir. Sən onda oturub, həmin o bir nəfəri oturub araşdırmalısan ki, bax, sənin problemin nədir? Sən niyə döyüş qabiliyyətini yerinə yetirə, döyüş tapşırığını yerinə yetirə bilmirsən? Sən onu araşdırırsan, onun səbəbini tapırsan, bu individual yanaşmadır. Çünki bir nəfər və ya iki nəfər. Bir də var, 1000 nəfərin 1000 nəfəri də döyüş tapşırığını yerinə yetirə bilmir. Sən onda bir-bir o insanlarla danışa bilməzsən, onun mənası yoxdur. Çünki burada artıq o individualların günahı deyil, o individualların necə deyirlər, problemi deyil. Burada komandan problemi var. Burada onları təlimə hazırlayan problemi var. Bunları o, necə deyirlər, döyüş tapşırığını onlara izah edənin problemidir bu. Bir daha qeyd edirəm. Əgər 1000 nəfərdən bir nəfər döyüş tapşırığını yerinə yetirə bilmirsə, artıq bu individual yanaşma tələb eləyir. Biz onda getməliyik, həmin o individualla oturub söhbət etməliyik ki, sənin problemin nədir? Əgər 1000 nəfərdən 1000 nəfəri və ya 900 nəfəri döyüş tapşırığını yerinə yetirə bilmirsə, bu o 900 nəfərin günahı deyil. Bu məktəblərə yoxlama gələndə də bunu bu cür eləyir. Əgər məktəbə yoxlama gəlirsə, bir məktəbdə, bir fakültətdə, deyək ki, bir sinifdə əgər 90% uşaq kəsilibsə, bu artıq 90% uşağın günahı deyil. Bu həmin o müəllimin günahıdır. Dərs hissə rəhbərinin günahıdır, nə bilim, direktorun günahıdır və ya ilaxır və ya. Amma burada, yəni uşaqdan başqa bütün şeylər hamısı günahkardır. Əgər bu işə cəlb olunan hər kəs günahkardır uşaqdan başqa. Və bugün biz bu məntiqi xalqa da tətbiq edə bilərik. Təsəvvür edin, biz deyirik ki, bugün xalqın 95%-i siyasi proseslərə qatılmır. 95%. Azərbaycanda bəlkə də çoxdur. Mən düşünürəm ki, azaldıram. 95% insan siyasi proseslərə qatılmır. Biz bunun günahını individuallarda görürük. Biz deyirik ki, bax, günah fərdlərdədir ki, onlar siyasi proseslərə qatılmırlar. Partiyalar var. Partiyaların qapısı açıqdır. O insanlar gəlsinlər, üzv olsunlar da partiyalara. Niyə üzv olmurlar ki? Demək, onların problemidir. Xeyr, əzizim. Həmin bu hərbi, bu 1000 nəfərlik dəstənin məntiqini biz tətbiq etsək, o 95% əgər eyni cür davranırsa, 95% insan, xalq, toplum eyni cür davranırsa, onda bu həmin o fərdlərin işi deyil. Onların içində 1%, 2% fərqli davransaydı,
Biz onda bunu analiz etməyə lazım bilməzdik. Deyərdik ki, bilirsiniz necədir? Bax, qanuna uyğunluq budur. Bizdə indi qanuna uyğunluq əksinədir. Bizdə 1-2 faiz insan qanuna uyğunluğa sığmayan, daha doğrusu istisna bir formada davranır və siyasi proseslərə qatılır. 95 faiz isə qanuna uyğun bir formada hərəkət edir və biz bunu araşdırmalıyıq. Bugün biz bunu araşdıranda bunun bir çox səbəbləri var. Yəni, toplumun siyasi proseslərə qatılmamasının bir çox səbəbləri var. Bugün biz həmin o səbəblərdən biri ilə danışarıq. Yenə də mən gətirirəm, söhbəti çıxardıram. Yaltaqlığın institutlaşması. Bugün Azərbaycanda yaltaqlıq maksimum dərəcədə institutlaşıb. Və bugün biz siyasətçilər, biz siyasi aktivistlər bütün resurslarımızı biz xərcləyirik şəxsə qarşı. Biz bir şəxsi götürmüşük hədəfə, İlham Əliyev. Biz öz bütün resurslarımızı o insana yönəldirik. Sistemə qarşı deyil, mexanizmə qarşı deyil, nə bilim, prinsiplərə qarşı deyil. Biz bir şəxsə qarşı mübarizə aparırıq. Təsəvvür edin, 15 ildən sonra, indi İlham Əliyev yenidən prezident olacaq, 7 ildən sonra, bu düşür 2025-ci ilə. 2025-ci ildən sonra, təsəvvür edin, İlham Əliyev bütün çirkinlikləri özünə yığır, onun bütün imici yerlə yeksan olur, bütün mənfiliklər onun adı ilə bağlanır, bu insan gedir, yenisi gəlir. Mehriban Əliyeva. Hər şey sıfırlanır. Müxalifət üçün də hər şey sıfırlanır, xalq üçün də hər şey sıfırlanır. Və biz onda yenidən təzdən bütün resurslarımızı səfərbər etməliyik Mehriban Əliyevaya qarşı. Mehriban Əliyeva da 15 il, 20 il bizi dolayacaq, millətin həyatı ilə oynayacaq, uşaqların gələcəyi ilə oynayacaq. Bu 15-20 il ərzində bu kifayət qədər nifrət yığacaq özünə. Mehriban Əliyevə gedəcək, yenilə gedəcək Bala Heydər Əliyev. Bu proses belə uzun ömürlü davam edəcək. Çünki biz öz strategiyamızı səhv qoyuruq və bugün gələk həmin o, necə deyərlər, institutlardan birinə. Bugün Azərbaycanda siyasi elitanı dəstəkləyən, siyasi, mən deyərdim, lideri, İlham Əliyevi dəstəkləyən bir trollar dəstəsi mi deyim, ya yaltaqlar qrupu yaradılıb. Bu yaltaqlar qrupundan biri də Yazıçılar Birliyidir. Səhv etmirəm sizə, Ziyalılar Birliyi yoxsa Yazıçılar Birliyi. Bələ, onun üzvləri Anardır, onun üzvləri Çingiz Abdullayevdir. Nəyə görə bu vacibdir? Birinci, bunun vacibliyini biz başa düşək. Hakimiyyət üçün bu niyə vacibdir? Əgər bu mənasız bir şey olsaydı, yəni o insanlar lazımsız bir insan olsaydılar, inandırım sizi o insanlara tribuna verib, o insanlar dilindən İlham Əliyeviyə dəstək fikri səslənməzdi. Bunu mən sizə 100% deyirəm. Niyə birdən ora deyək ki, aşbaz çıxartmırlar? Niyə birdən ora taksi sürücüsü çıxartmırlar? Ona tribuna vermirlər, o adam çıxsın, tərifləsin ki, İlham Əliyev bəli, biz buna səs verməliyik, bu adam prezident olmağa layiqdir. Onlar ora elə insanları çıxardırlar ki, o insanların azdan çoxdan cəmiyyətdə hörməti var. Bu insanlar nə edirlər? Baxın. Bu insanlar qazandıqları hörməti, kim üçün qazanıblar bunu? Xalq üçün qazanıblar bunu. Bu insanlar xalqın qarşısında özlərini müəyyən qədər hörmət qazanırlar, bu hörməti yığırlar səbətə, gedirlər bu hörməti, bu xalqı əzən İlham Əliyevin şərəfinə xərcləyirlər. Bu xalqın övladlarının xəyallarını öldürən, bu xalqın, bu millətin övladlarını ac saxlayan İlham Əliyevin nam şərəfinə bu hörməti xərcləyirlər. Xalqdan qazandıqları hörməti xalqa qarşı xərcləyirlər. Bir anlıq təsəvvür eləyin. Bu insanlar xalqdan hörmət qazanırlar, xalq bunları sevir, xalq bunları tanıyır, xalq bunları əzizləyir, boğazından kəsib bunların kitablarını alır, bunların tamaşalarına gedir, bunların kinolarına gedir. Bu insanlar hörmətə layiq olurlar, müəyyən qədər cəmiyyətdə tanınırlar və həmin o insanlar avtomatik olaraq bu rejimin quluna çevrilir və həmin o insanlarda, həmin o xalqda
o xalq üçün daha doğrusu, o xalqın fərdləri üçün yaltaqlığı institutlaşdırır. Biz əgər bu cür insanları yerində otuzdura bilməsək və ya məsələni fərqli qoyan, biz əgər Çingiz Abdullayev kimi, Anar kimi, Afaq Bəşir qızı kimi, Hacı İsmailov kimi, səhv etmirəmsə Hacı İsmailov da onların içində idi. Biz əgər bu insanlara qarşı mübarizəyə qatıla bilmiriksə, biz heç zaman İlham Əliyevə qarşı mübarizəyə qatıla bilmərik. Biz heç bir zaman İlham Əliyevə qarşı vahid cəhbə yarada bilmərik, vahid cəhbə formalaşdıra bilmərik. Bu mümkün deyil. Xəstəliklərlə bağlı çoxlarında belə, çoxları məncə bunu bilir. İnsanlarda, bədəndə daha doğrusu, bir xəstəliyə qarşı mübarizə instiktini qaldırmaq üçün həmin o insana o xəstəliyin aşağı dozası vurulur, ona peyvənd deyilir ki, bədəndə immunitet formalaşsın. Yəni, bədən o xəstəliyin ilkin simptomlarına qarşı mübarizə, mən deyərdim, hüceyrələri mi deyim, mən ixtisasım tibb deyildi, ola bilsin terminlərin adını səhv deyə bilərəm. Ki, mübarizə instinkti formalaşsın o xəstəliyə qarşı. Bax, bugün bu cəmiyyətə həmin o peyvəndlər lazımdır. Bizim cəmiyyəti, bizim xalqı elə bir formada İlham Əliyev, Heydər Əliyev yatızdırıb ki, bax, bugün bu cəmiyyətə həmin o peyvəndlər lazımdır. Bugün biz bu insanlara yerində otuzdurmalıyıq ki, birinci risk faktoru həddindən artıq aşağıdır. Burada kimdir sizə nəsə eləyən? Burada İlham Əliyev hədəf deyil ki. Hədəf burada xalqın adından danışan, xalqın adını öz titulunda daşıyan, amma yaltaqlığı aşılayan fərdlərdən gedir. Biz insanlara onların daşıdığı dəyərlərə görə qiymət verməliyik, onların daşıdığı prinsiplərə görə qiymət verməliyik. Bugün bu xalq üçün hər şeyindən keçən Hüseyn Cavid var. Hər şeyə qatılan, öz ailəsini qurban verən Məmmədəmin Rəsulzadə var. Eyni zamanda da bu həmin bu Məmmədəmin Rəsulzadənin hər şeyi uğrunda qurban verdiyi bu xalqı tapdalayan, onun hüquqlarını əlindən alan İlham Əliyevə yaltaqlanan Çingiz Abdullayev var. Amma biz bunları birləşdiririk. Biz gətiririk bu insanları bir platformada qoyuruq ki, bunlar ziyalıdırlar, bunlar yazıcıdırlar, bunlar xalqın sevimli ziyalılarıdır, bunlar aktyorlardırlar, filandırlar. Təsəvvür edin, bu Məmmədəmin Rəsulzadəyə xəyanətdir. Bu Hüseyn Cavidə xəyanətdir. Belə insanların adını gətirib belə bir qrupda, belə bir platformada bir yerdə qoymaq, Məmmədəmin Rəsulzadənin adını bugün, necə deyərlər, Çingiz Abdullayevlə eyni yerə qoymaq bu insanlara xəyanətdir. Bax, biz göstərməliyik ki, bu xalqın sevimlisi olmaq üçün Məmmədəmin Rəsulzadənin yolunu getməlidir həmin ziyalı. Həmin ziyalı şərəfli olmalıdır. Həmin ziyalı xalqın yanında olmalıdır, çünki bugün əzilən xalqdır. Onu əzənin yanında deyil. Biz bu insanlara bu yeri göstərməklə, onda hər kəs məcbur olur bu xalqa hörmətlə yanaşsın. Əgər biz bir institutu sıradan çıxara bilsək, söhbət Yazıçılar Birliyi adında bir institutdan gedir. Yaltaqları yığıblar ora, həmin o instituda. Biz bir institutu sıradan çıxara bilsək, mən sizə əmin edim, insanlarda elə bir qələbəyə inam yaranacaq. İnsanlarda mübarizəyə elə bir istək yaranacaq. Bugün siyasi mübarizəyə qatılmayan ən sıravi insan belə özünü siyasi mübarizənin ortasında görəcək. Bunu mən sizə, necə deyərlər, tam əminliklə deyirəm. Əgər biz bir institutu sıradan çıxara bilsək, sabah siyasi, necə deyərlər, siyasi rejimə İlham Əliyevə yaltaqlanmağı təklif alan
Həmin o ziyalılar, dırnaqarası ziyalılar, şairlər, nə bilim, müğənnilər, idmançılar və digərləri onda artıq iki dəfə fikirləşməli olacaqlar ki, mən bu diktatora yaltaqlanmaqla mən xalqı qarşıma alıram. Buna dəyərmi? Həmin o insanlar diktatora qarşı çıxmazlar, yəni bu qədər sadə ləf olmayaq. Amma ən azından bu prosesdə iştirak eləməzlər. Həmin insanlar, həmin müəllimlər gedib saxta seçkilərdə alt paltarlarında bülletin daşımazlar. Bunu mən sizə əminliklə deyim. Çünki əgər biz dəyərləri siyasi prosesə gətirsək, əgər biz siyasi mübarizəni dəyərlər uğrunda aparsaq və insanlara qiyməti də məhz bu daşıdığı dəyərə görə versək, onda inandırım sizi, elə dəyərli insanlar gələcəklər meydana. Hər kəsdə inam yaranacaq. Çünki biz dəyərli insanların meydana gəlməsi üçün tələbat yaradırıq. Niyə vacibdir bu tələbat? Çünki hər şeyin kökündə tələbat dayanır. Əgər tələb yoxdursa, o tələbi qarşılayacaq, təklif olmayacaq. Əgər tələb varsa, nə olursa olsun, nə qədər o tələbə qarşı mübarizə aparılırsa aparılsın, əgər tələb varsa, o tələbi həyata keçirən, o tələbi qarşılayacaq, təklif olacaq. Gəlin sizə misallar göstərim. Dünyada milyardlarla avro, dollar, pul xərclənilir narkotikə qarşı mübarizə üçün. Ən demokratik dövlətdə belə, polis sisteminin saat kimi işlədiyi dövlətlərdə belə narkotik var. Niyə var? Çünki tələb var. Tələb olduğu üçün kimlərsə məcburan bunu tapır, bunu satır. Əsəri dövründə dinə qarşı olan təzyiq, mən deyərdim, həddindən artıq çoxudur. Amma insanlar gizli şəkildə, bir-birinin evində dini ayinləri yerinə yetirirdi. Niyə? Çünki tələb vardı, bu tələbi hiss edirdi insan. Bugün biz həmin o ziyalılara, dırnaqarası ziyalılara onların yerini göstərməklə biz şərəfli insanlar üçün, bu xalqı, bu milləti sevən əsl ziyalılar üçün tələb yaradırıq. Həmin insanlar gələcəklər meydana. Həmin insanlar meydana gələ-gələ insanlarda inam yaranacaq və həmin insanlar meydana gələndə artıq öz əməlləri ilə davranış qaydaları qoyacaqlar xalq üçün. Onda xalq baxacaq, deyəcək ki, əgər bunu bu deyirsə, bu ziyalımız deyirsə, o düz deyir. İndi xalq baxır, nə deyir? Deyir ki, bəli, mənim evimdə, mən keçən video yayımda da mən bunu dedim. Deyir, mənim evimdə yeməyə çörəyim yoxdur. Mən soyuducunu açıram, görürəm soyuducu boşdur, işləmirəm, uşağım acından ölür. Amma mən Çingiz Abdullayevin kitablarını oxuyanam, mən onun oxuyucusuyam. Çingiz Abdullayev əgər deyirsə, İlham Əliyevə səs vermək lazımdır, o insan məndən ağıllıdır. O nəsə bilir, o vicdanlı insandır, o insan mərd insandır, o insan bu xalqı sevir, çünki onun bir çox videoları var bu xalqa müraciətlə bağlı, o insan hər şeyi açıq danışa bilir və ona görə də mən fikrimdən daşınıram. Mən əminəm ki, Çingiz Abdullayev səhv addım atmaz. Bax, budur ha. Bax, bunlar bunun üçün şöhrətlənirlər. Bunlar sabah bu şöhrətdən prezidentin mənafəyi üçün istifadə etsinlər deyə şöhrətlənirlər. Əgər prezidentin buna ehtiyacı olmasaydı, bu institut olmazdı. Əgər bu institut varsa, bu yaltaqlar ora yığışıbsa, demək prezidentin buna ehtiyacı var. Bax, biz bunu dağıtmalıyıq. Biz prezidentin ehtiyac duyduğu hər şeyi sıradan çıxartmalıyıq. Biz azərbaycanlılar olaraq sübut etməliyik ki, o insanlara bu heç zaman biz belə insanlara qiymət vermərik. Bəli, Xəlil Rıza Ulutürk. Bugün Xəlil Rıza Ulutürk var. Bu millət üçün, bu xalq üçün çox şeydən keçib bu insan. Bugün Çingiz Abdullayev var, Anar var. Biz əgər tələb yaratsaq, sabah Xəlil Rıza Ulutürklər çıxacaq ortalığa. Əgər bir millət
bir dəfə Xəlil Rıza Ulu Türk ortaya gətirə bilibsə, Məmməd Əmin Rəsulzadə ortaya gətirə bilibsə, Hüseyn Cavid ortaya çıxarıla bilibsə, yenə də çıxartmağa qadirdir. Çünki bu həmin xalqdır. Söhbət həmin millətdən, həmin xalqdan gedir. Bunun üçün sadəcə olaraq biz tələb yaratmalıyıq. Biz həmin o insanlara onların layiq olduğu yeri göstərməliyik. Necə göstərək? Gəlirik artıq bu məsələyə. Burada müəyyən qədər çirkin oyunlar da gedir. Onu da mən sizə qeyd edeyim. Və mən o insanlara da burada müraciət edirəm. Deyirəm ki, sizin apardığınız və aparmaq istədiyiniz çirkin oyunlardan mənim xəbərim var. Söhbət həm müxalifətdən gedir, həm də iqtidar yönlü insanlardan gedir. Siz çalışırsınız ki, söhbət bu dəqiqə müxalifətdən gedir. Siz çalışırsınız ki, cəmiyyətə təqdim edəsiniz ki, Nahid Cəfərov kitabları yandırmağı təşviq edir. Siz buna çalışırsınız. Bir daha altını çızaraq qeyd edirəm. Mən bununla bağlı sadəcə olaraq bir müzakirə mövzusu olan status yazmışdım. Heç kimi kitabları yandırmağa səsləməmişdim. Və həmin o statusun başlığında da bunun qeyri-etik, qeyri-sivil olduğunu qeyd etmişdim. Bugün mən yenə də altından xətt çəkərək deyirəm. Mən heç bir kitabın yandırılmasını, heç bir kitabın cırılmasını tərəfdarı deyiləm. Bu barbarlıqdır. Bu vandalizmdir. Əgər vuruşmaq istəyirsinizsə, rəqabət aparmaq istəyirsinizsə, onda mərdliklə rəqabət aparın, mərdcəsinə rəqabət aparın. İnsanların adını qaralamaqla, insanlara qara yaxmalarla rəqabət aparmayın. Və xilas olun bu düşüncələrdən. Çünki siz savadsız olduğunuz üçün, siyasi prosesləri başa düşmədiyiniz üçün, siz məcbur qalırsınız, siyasi arenada qalasınız deyə siz məkirli işləri alatırsınız. Eyni proses bugün hakimiyyət tərəfdə gedir. Niyə bugün hakimiyyətə yaltaqlananlar var? Çünki hamısı səriştəsiz insanlardır. Sən səriştəsiz insanı vəzifəyə qoy, o insan o vəzifəni qoruyub saxlamaq üçün bütün yolları əl atar. Həmin insan o vəzifəni qoruyub saxlamaq üçün o öz rəisinə yaltaqlanar da, onun üçün xəbərçilik deyil yer, hər şey işindən başqa, peşəkarlıqdan başqa hər bir şey edər ki, o vəzifədə qalsın. Bugün bəzi müxalifətçilər də eyni yolu gedirlər. Bu kürsünü qoruyub saxlamaq üçün, öz rəqiblərini aradan çıxartmaq üçün həmin bu müxalifətçilər bütün vasitələrdən istifadə edirlər ki, məni qaralasınlar. Güya ki, mən təşviqat aparıram ki, kitabları yandırmaq lazımdır. Xeyr, altından çızaraq bunu qeyd edirəm. Mən kitabların yandırılmasına, kitabların cırılmasına qarşıyam. Mən qeyd etmişəm ki, Çingiz Abdullayevin şəklidir burada hədəf. Hədəf kitabı dağıtmaq deyil. Böyük hədəf ondan ibarətdir ki, biz cəmiyyət olaraq bir yerdə bir cəbhə formalaşdıraq. Budur əsas mahiyyət. Əgər kimin evində Çingiz Abdullayevin şəkli yoxdursa, əgər kimin evində kim Photoshopla işləyə bilmirsə, Çingiz Abdullayevin şəklini kompüterdə üstündən bir X işarəsi çəkə bilmirsə, əgər bu insanın evində Çingiz Abdullayevin kitabı varsa, kitabın bir vərəqini, axırıncı vərəqini, Çingiz Abdullayevin şəkli olan vərəqini, ya onun üstündən bir kres çəkə bilər, onu paylaşa bilər Facebookdan, ən pis halda onu cıra bilər. Həmin o şəkli, o şəkil yerini cırsın və etirazını bildirsin. Bunu, gəlin, kontekstdən çıxartmayın. Siz bunu bacarırsınız. Bu cür qara yaxmalarla sizin sirsiz insanları gözdən salasınız, amma bu işləməyəcək. Çünki Azərbaycan xalqının məntiqi var. Azərbaycanlıların məntiqi var. Onlar məntiqlə fikirləşirlər. Siz hə deyin ki, bu insan bu cürdür. Siz bu cür bu qara yaxmaları etməyinə özünüzün də fərqinə varmadan biraz da dəstək olursunuz mənə. Buna görə də mən sizə təşəkkür edirəm. Çünki çoxunda sual yaranır ki, necə ola bilər? Belə bir insan kitabların yandırmağını təşviq etsin. Xeyr, yoxdur belə bir şey. Mən heç bir kitabın yandırılmasına tərəfdarı deyiləm.
Bu mənə görə barbarlıqdır. Bu mənə görə vandalizmdir. Amma əgər bir xalqın, bir toplumun birgə, bir cəhpədə mübarizə aparmasını sağlayacaq kitabın bir vərəqi olacaqsa, əgər bir kitabın bir vərəqi bir toplumun eyni cəhpədə mübarizə aparmasını sağlaya bilərsə və əgər o kitab Quran kitabı deyilsə, mən onun cırılmasına, bir səhifənin cırılmasına pis baxmıram. Çünki bugün Azərbaycanda millərlə körpənin xəyalları məhv olur. Bugün Azərbaycanda 10 minlərlə, 100 minlərlə insanların həyatı məhv olur. Bu prosesi saxlamaq üçün əgər biz bir kitabın bir vərəqini, sonuncu vərəqini kitaba xələl gəlməsin deyə cırıb bu prosesi təşkil edə biləriksə, niyə də etməyək bunu? Amma ən idealı nə olar? Çingiz Abdullayevə mübarizədə, Çingiz Abdullayev kimi insanlara onun yerini göstərə bilməyin ən ideal variantı nədir? Kitabları götürüb, gedib Çingiz Abdullayevin evinin qabağında qoysun. Mən bunu Kanal 13-ə müsahibəmdə də dedim. Ən ideal variant budur. Götürürsünüz kitabları, gedib Çingiz Abdullayevin evinin qabağında qoyursunuz. Bununla bağlı mən bir misal da gətirdim. Knut Hamsun, Norveç yazıcısı. Bu insan Hitleri təriflədiyi üçün oxucuları gətirib kitablarını qoydular onun evinin qabağında. Və kitablardan elə bir taya formalaşdı o insanın evinin qabağında. Həmin insan psixoloji travmalar yaşadı. Bugün biz Çingiz Abdullayev və onun kimi yaltaqlara onların layiq olduğu yeri göstərməliyik. Cəmiyyət, insanlar siyasi proseslərə bu yolla qoşulur. Minimal risk, böyük nəticə. Minimal risk toplumun birgə, necə deyərlər, mübarizəsi. Xalqı biz idman, necə deyərlər, ringə çıxan, döyüşə hazırlaşan və ya döyüşə çıxan bir idmançıya bənzədə bilərik. Əgər bu idmançı hazır deyilsə, daha güclü rəqibə qarşı mübarizə aparmağa, lazımdır ki, həmin rəqibin maketini hazırlamaq və o idmançı bu maketlərlə, kiçik rəqiblərlə mübarizə aparsın və özündə vərdiş formalaşdırsın, özündə güc formalaşdırsın. Bugün cəmiyyətə bu lazımdır. Bugün biz siyasətçilər cəmiyyəti daha güclü rəqibə qarşı çıxmamaqla hələ, çünki cəmiyyət hələ buna hazır deyil, rəqib hələ çox güclüdür. Cəmiyyət o halda buna hazır olar ki, biz cəmiyyəti toplum olaraq bir dəfəlik eyni bir prosesə cəlb eləyə bilirik. Əgər bunu da bacarmaq üçün biz hələ zəif rəqiblərlə mübarizə aparıb onları məğlub etməliyik. Biz onları məğlub edə-edə onların yer aldığı institutlar sıradan çıxır. Təsəvvür edin ki, əgər bir gün biz Çingiz Abdullayev və onun kimilərinin yerində otuzdura bilsək, sabah kimsə buna risk eləməz. Bu nə deməkdir? Biz bir güllə ilə iki dovşan vurmuş oluruq, iki quş vurmuş oluruq. Birinci, yazıçılar ittifaqı deyilən bir mexanizm əhəmiyyətini itirmiş olur. İkinci, yaltaqlığa böyük zərbə dəyir Azərbaycanda. Və sabah hər kəs İlham Əliyevi dəstəkləyəndə fikirləşəcək ki, mən sabah bu xalqın içində çıxaram. Sabah bu xalq məni yolda görəcək və məni təhqir edəcək, məni tənqid edəcək. Bu xalq məni hər şeydən kənarlaşdıracaq. Bu xalq məni ciddiyə almayacaq. Çünki mən bu xalqa xəyanət edirəm. Bu xalqı tapdalayan insanın yanında qalıram. Biz bunu aşılamalıyıq. Biz bunu verməliyik. Bunun üçün də biz xalqı daha güclü rəqibə qarşı mübarizə aparmaq üçün, aparıb qalib gələ bilməsi üçün xalqı biz kiçik rəqiblərə qarşı mübarizədə təşkilatlandırmalıyıq. Çünki risk faktoru aşağıdır. Əgər biz bir, necə deyərlər, dırnaqarası ziyalını yerində otuzdura bilsək, bir anlıq təsəvvür edin ki, xalqda bu necə inam yaradır. Oturmuşsunuz kompüterin qabağında, gəlin həmin səhnəni biz gözümüzün önünə yetirək. Oturmuş o kompüterin qabağında, hər kəs öz evində. Hər kəs Çingid Abdullayevin şəklini götürür, üstündən bir X çəkir, bir kres çəkir. Əgər kimsə bunu bacarmırsa, şəkli, evində kitabı varsa, kitabın axırıncı səhifəsini götürür, üstündən kres çəkir. Əgər kimsə
bunu da əgər eləmək istəmirsə, daha çox əsəbidirsə, bunu cıra da bilər. Amma mən cırmağı ən son variant kimi deyirəm burada. Kitabın sonuncu vərəqinin cırması, ən sonuncu variant kimi mən bunu deyirəm. Bunu edirsiniz, oturursunuz evdə, görürsünüz ki, hər kəs buna qoşulur. Birinci mesaj siz alırsınız. Mən tək deyiləm. Sabah bu insanlarla mən bir iki dəfə də məşq eləsəm, sabah biz bir yerdə toplum olaraq, xalq olaraq bir yerdə ayağa qalxmağa bacararıq. Bu birincidir. İkinci, mən evdə oturmuşam. Evdə oturduğum yerdə bir koordinasiya ilə mən bir məmuru, bir siyasətçini və ya bir dırnaqarası ziyalını yerində otuzdura bildim. Demək, budur xalqın gücü. Bəli, biz bunu bacardıq. Biz əgər bunu bacardıqsa, biz bundan yuxarıdakını da bacararıq. Bunu gətirmək lazımdır cəmiyyətə. Cəmiyyət siyasi proseslərə bu cür qatılır. Hər şeyi qoyublar bir kənara, düşüblər deyirlər ki, kitabı yandırmaq vandalizmdir. Nahid Cəfərov təklif edir ki, kitabları yandıraq. Bu qədər cılız olmayın. Əgər siz bu yollarla mənim qabağıma çıxmaq istəyirsinizsə, yanılırsınız. Onda belə çıxır ki, siz məni hələ yaxşı tanımırsınız. Əgər biz xalq olaraq, toplum olaraq, millət olaraq bu rejimdən xilas olmaq istəyiriksə, biz kiçik addımlarla hərəkətə başlamalıyıq. Kiçik addımlarla hərəkətə başlayıb, biz güvən yaratmalıyıq. Əsgərlikdə olan oğlanlar bunu çox gözəl bilirlər. Birinci təlimlər dövrü başlayır, hələ döyüşə çıxmadan. Təlimlər dövrü başlayır. Əsgərlər təlimdə iştirak edirlər. Əsgərlərə silah atmağı öyrədirlər. Müəyyən idmanlara əsgərlər cəlb olunur. O qədər ki, onlar artıq döyüşə hazır olurlar, ondan sonra onlar döyüşə çıxırlar. Əsgərliyin də mənası bundan ibarətdir. Səni sabah ölkəyə hücum olacaqsa, səni həmin döyüşə hazırlayır. Baxın, bu gün biz bu döyüşə hazırlaşmalıyıq. Bu döyüşə hazırlaşmaq üçün də biz özümüzü məhv edə biləcək proseslərə girməyə hələ. Düzdür, bu proseslər 25 il bundan qabaq baş verməli idi. Amma müəyyən səbəblərə görə baş verməyib. Gəlin bu məsələlərə toxunmayaq. Biz xalq olaraq bunu bacarsaq, dostlar, mən sizi əmin edim. Biz Ziyalılar Birliyi adlı bir institutu sıradan çıxardırıq. Bu xalqa qarşı çıxan dırnaqarası ziyalını yerində otuzdururuq. Sabah bunu edə biləcək insanlarda daha böyük cəsarət tələb olunur. Dırnaqarası cəsarət mən deyim. Mənfi cəsarət tələb olunur. O insanlar fikirləşəcək ki, bəli, mən bunu etsəm, artıq məni milyonlarla insan Facebook-da tənqid edəcək. Milyonlarla insan mənim şəklimi götürüb üstündən kristalı buna etiraz eləyəcək. Bunu etmək lazımdır, bunu bacarmaq lazımdır. Bunun üçün sadəcə nə etmək lazımdır? Çingiz Abdullayevin şəklini götürüb üstündən bir kres Facebook-da paylaşırsınız. Bu qədər asan, bu qədər bəsit. Bu əgər böyük bir dalğaya çevriləcəksə, əgər bu kütləviləşəcəksə, görün onda Çingiz Abdullayev və onun kimi insanlar necə deşiyə girməyə özlərinə, necə dedi, siçan kimi özlərinə deşik axtaracaqlar ki, girib orada gizlənsinlər. Sabah o insanlar xalqın qabağına çıxa bilməzlər. Baxın, biz bunu bacarmalıyıq. Biz mübarizəni buradan başlamalıyıq. Daha minimal risk, qələbə, inam, daha böyük risk. Böyük hədəflər və tam qalibiyyət. Resept bundan ibarətdir, dostlar. Sizin vaxtınızı çox almaq istəmirəm. Baxdığınız üçün çox sağ olun deyirəm, dostlar. Bir daha qeyd edirəm ki, mən bundan sonra yayımlarımı Facebook səhifəmdən edərəm. Çünki bunun da səbəbi ondan ibarətdir ki, artıq mənə dostluq sayı gələndə mən qəbul edə bilmirəm, çünki limitə yaxınlaşır. Və insanlar da mənə dostluq göndərə bilmirlər. Bəzən mənə mesaj yazırlar. Həmin mesaj gəlib mənə çatmır, çünki başqa qovluğa gedir. Mən də görə bilmirəm o mesajı. Ona görə də mən xahiş edirəm sizdən ki, artıq mənim videolarımı əgər izləmək istəyirsinizsə, əgər sizə maraqlıdırsa, girib bu səhifədən izləyə bilərsiniz.
Əgər hər hansı bir sualınız olacaqsa, hər hansı bir müraciətiniz, hər hansı bir istəyiniz olacaqsa, hər hansı bir tənqidiniz olacaqsa, tənqid çox vacibdir. Tənqid sözün əsl mənasında, bu istəyir açıq olsun, istəyir açıq şəkildə məni tənqid edin, Facebookda yazın, adımı qeyd edin, qoy mən də görüm onu, məni tənqid edin, ya da ki, mənim özümə yazın tənqidi. Söhbət fikirlərin tənqidindən gedir. Mənim hər hansı bir fikrimdən razı deyilsinizsə, düzgün etmədiyimi düşünürsünüzsə, heç bir problem yoxdur. Çünki biz bunun üçün gəlirik. Bunun üçün biz mübarizəyə qatılırıq. Biz bu dəyərlər uğrunda mübarizə aparırıq. Biz liberal dəyərlər uğrunda mübarizə aparırıq. Bu dəyərlərin kökündə duran da pluralizmdir, tənqiddir. Fikirlərin tənqididir. Səidə xanım sonda soruşur ki, Çingiz Abdullayev nə edib? Çingiz Abdullayev xalqı İlham Əliyevə səs verməyə çağırıb. Budur Çingiz Abdullayevin etdiyi. Və bu da xalqa böyük xəyanətdir. Xalqı tapdalayan, xalqı necə deyərlər, istismar edən bir insanın yanında qalmaq, hər kəs bunun xərcini başa düşməlidir. Hər kəs bilməlidir ki, bax, bundan sonra nələr gəlir. Əgər mən xalqa qarşı çıxıramsa, mən prezidentin yanında oluramsa, bu ən vacib bir nüans var, burada sonu mən qeyd etmək istəyirəm. Bu bir daha bütün Azərbaycana, bütün məmurlara, bütün dövlət qulluqçularına xalqla prezident arasında olan boşluğu göstərəcək. Görün, xalqla prezident arasında nə qədər boşluq var ki, bu prezidentə qarşı getib, daha doğrusu prezidentin yanında qalmaq xalqa qarşı getməkdir. Bax, biz bunu göstərməliyik bugün. Bu boşluğu göstərməliyik. Mən inandırım sizi. Onda bu hakimiyyətdən qopmaların sayı həddindən artıq çox olacaq. Çünki onda insanlar başa düşərlər ki, bəli, bugün artıq siyasi platformada yap var, xalq var. Daha Məmmədlə Həsən yoxdur. Mən ya yapın yanında qalıb, mənfur bir rejimə xidmət etməliyəm, buna görə mən xalqı gözümün qabağına almalıyam, ya da ki, əksinə, əgər yaltaqlanmaq istəyirsənsə, ged yaltaqlan. Bu, bunun xərcidir, sən bu xərci ödəyəcəksən. Xərci nədir? Xalqı qarşıva almaq. Xalqın etirazı, xalqın kütləvi şəkildə etirazı. Biz bu etirazı yaratmalıyıq və mən inanıram ki, biz bunu yaradaraq. Çünki bu, yeganə çıxış yoludur. Dostlar, baxdığınız üçün çox təşəkkür edirəm sizə. Vaxtınızı halal edin. Allah Azərbaycan xalqını qorusun. İnanırım sizi, biz hər yerdə, bir yerdə, hər şeyə nail olarıq. Tək istək olsun, mübarizə aparaq. Çox sağ olun, öpürəm sizi.